Sədəqə Allaha verilmiş gözəl bir borcdur deyir. Baxın, gözəl bir borcdur. Həqiqətən sədəqə verən kişilər və qadınlar və Allaha gözəl bir borc verən üçün bu qat-qat artırılacaq və onların dəyərli mükafatı olacaqdır. Quran-ı Kərim Hədis surəsinin 6-da buyurur. Allah da sədəqəni nə adlandırdı? Özünə verilən borc adlandırdı. Yəni bu aydın olur ki, sədəqə verənlər insanlara deyil, birbaşa Allaha borc vermiş sayılır. Allah da çünki bunu borc adlandırır. Bu sədəqəyə təşviq edən ən güclü amildir. Varlı və hər şeyin sahibi olan Allaha borc vermək və onun vəd etdiyi mükafatı və artımı gözləmək lazımdır. Sədəqə, yəni baxın, çox-çox neyniyər? Artırırlar. Kim Allaha gözəl borc verərsə, Allah onu çox-çox artırar, çox-çox qaytarar. Bəqərə surəsi Allah təala buyurur. Baxın nə deyir? Allah təala sədəqəyə borc deməklə ona veriləcək savabın vacibliyini vurğulayır. Çünki hər borc qarşılığında bir əvəzi vardır. Baxın, deyək ki, İbn-i Qeyyim, rahimehullah, gözəl bir fayda. Əgər insan bilsə ki, verdiyi mal ona daha çox şəkildə qaytarılacaq və üstəlik, verən şəxs zəngin, səxavətli və vəfalıdır, bu onun üçün verməyi asanlaşdırar. Əgər bir də bilsə ki, Allah onun verdiyini artıracaq və ona əlavə cavab verəcək, o zaman o borcu verməkdə daha da nədir? Səxavətli olar. Sədəqənin təsiri 700 qat və daha da artırırlar. Allah yolunda sərvətini verənlərin misalı bir dənə kimidir ki, ondan 7 sümbül çıxar. Hər sümbüldə 100 dənə olar. Allah istədiyi şəxsə daha da artırar, Allah genişdirir və biləndir. Yəni bu ayə göstərir ki, Allahın rəhməti və ruzusu sonsuzdur və sədəqənin savabı həddi hüdudsuz artırırlar. Düşün, altı neynədir? Misal çəkdi.